Bugün Ermənistan prezidenti Hayastan Ümum Erməni Fondunun Qəyyumlar Şurasının sədri Armen Sarkisyan fondun icraçı direktoru Haykak Arşamyanla işgüzar söhbət edib. Bu barədə Ermənistan Respublikası Prezident Aparatından məlumat verilib. Bildirilib ki, mənzil tikintisinin birinci mərhələsində 817 mənzil və 290 fərdi evin tikintisi planlaşdırılır. İlin sonuna qədər Xocalı və Xankəndində Şuşadan və Hadrutdan köçmüş 457 ailəyə sığınacaq veriləcək.